Əleyhissalamın bir dənə hədisi var. O qədər məzlumiyyət yağır bu hədisdən. Çox qəribə hədisdə. Yəni, insan deyir, ilahi, bu varlıq, bu imam nə qədər məzlum olub. Sanki məzlumiyyəti ruhiyyəsi var bu hədisdə. Əleyhissalam deyir, o miqdar ki, üzümüzdən örtmüşük, üz, yəni bu üz yox, batini. O miqdar ki, deyir, üzümüzdən örtmüşük, o çox-çoxdur o miqdar ki, üzümüzdən açmışıq. Yəni, biz özümüzü göstərə bilmədik ki, sizə. Siz böyümədiniz ki, biz sizə böyük şeylər göstərək. Siz kiçik qaldınız, xırda qaldınız, qaçdınız xırda şeylərin dalıyca. Siz həmin adamlar deyilsiniz ki, Peyğəmbər xütbə eləyəndə getdiniz alış-veriş dalıyca. Düdüz olsa gələn cümə də bu xütbə eləyəcək də. Gələn cümə gəlib də qulaq asarıq da, əsas ticarətdir. Siz qaçmadınız ticarətin dalıyca. İndi sizə necə Peyğəmbər içini göstərsin, həqiqəti açsın, batini şeyləri açsın.